Costa Concordia 2004-cü ildə Costa Cruises tərəfindən tikilmiş və 2012-ci ilə qədər fəaliyyət göstərən sərnişin gəmisi idi. Bu, Concordia sinifli Cruises laynerlərinin birincisi idi və onun tikintisindən sonra oxşar gəmilər inşa edilməyə başlandı. O, dünyada inşa edilən ən böyük kruiz gəmiləri arasında idi və o dövrdə Costa donanmasının ən böyük gəmisi idi. Gəmi lüks kabinləri, hovuzu, idman zalı, əyləncə məkanları və dəbdəbəli restoranları ilə göz qamaşdırırdı. ...11 yanvar 2012-ci ildə gəmi Sardiniya adasındakı Cagliaridən Qərbi Aralıq dənizi üzrə bir həftəlik tura başladı. Palermoda dayandıqdan sonra 13 yanvar 2012-ci ildə Costa Concordia paytaxt Roma yaxınlığındakı Civitavecchia'ya yaxınlaşdı. Gün batdıqdan sonra limanı tərk edərək Savonaya doğru hərəkət edən gəmi təyin olunmuş rotasından kənara çıxaraq saat 21:45-də Tren dənizindəki Isole del Giglio'nun şərq sahillərindəki dayaz sulara girərkən böyük qayaya çarpıldı və gövdəsini ciddi şəkildə zədələdi. Gövdəsində əmələ gələn 60 metr uzunluğunda nəhəng yarıq xətti təzyiqli dəniz sularının gəminin arxa alt gövdəsindəki hissələrə dolmasına səbəb oldu. Qısa müddət sonra maşın otağını və bütün elektrik otağını su bastı və gəminin elektrik enerjisini kəsdi. Gəminin gücü kəsildi və gəmi qaranlığa qərq oldu. Saat 23:00-da gəmi sualtı qayalıqda qeyri-sabit vəziyyətdə sağ tərəfə əyilməyə başladı. Gəminin kapitanı sərnişinləri və ekipaj üzvlərini köməksiz qoyaraq hadisə yerindən qaçmışdı. Nəhayət gəmidə böyük həyəcanla təxliyə prosesi başladı. Costa Concordia sərnişinlərinin təxliyəsi 6 saatdan çox çəkdi və gəmidə olduğu bilinən 3229 sərnişin və 1023 ekipajdan 32 nəfər göstərilən səylərə baxmayaraq öldü. Vaxtında tədbir görülsəydi, gəmidəkiləri itkisiz xilas etmək olardı. Amma kapitanı qaçmış bir gəmidə bu mümkün olmadı. Həmin vaxt gəminin duyğusuz, qorxaq kapitanı Francesco Schettino gəmini gizlicə tərk etmişdi. Hadisədən sonra o, gəminin qəzaya uğramasına səbəb olmaqda, vaxtında kömək çağırmamaqda, gəmini erkən tərk etməkdə və insanların ölümünə səbəb olmaqda günahkar bilinərək 16 il həbs cəzasına məhkum edilib. Costa Concordia kruiz xəttinin sığortaçısı tərəfindən konstruktiv ümumi itki elan edildi və onun xilas edilməsi ən böyük dəniz xilas etmə əməliyyatlarından biri oldu. 16 sentyabr 2013-cü ildə gəminin Parbakıl xilas etmə əməliyyatı başlandı və sentyabrın 17-sində səhər saatlarında gəmi sualtı beşiyində dik vəziyyətdə quruldu. 2014-cü il iyul ayında gəmi yanlarına qaynaqlanmış şponlardan istifadə edilərək yenidən suya salındı və hurdaya çıxartmaq üçün 320 km yedəkləyərək öz doğma Cenova limanına aparıldı.
Bu proses 2017-ci ilin iyulunda tamamlandı. Fəlakətin ümumi dəyəri qurbanların təzminatı, üzmə, yedəkləmə və hurdaya çıxartma xərcləri də daxil olmaqla 2 milyard dollar olaraq qiymətləndirilir ki, bu da gəminin 612 milyon dollarlıq tikinti dəyərindən 3 dəfə çoxdur. Costa Cruises dəyəri də daxil olmaqla bütün zərərləri ödəmək üçün sərnişinlərə kompensasiya təklif etdi. Adam başına 11.000 avro limitinə qədər. Sağ qalanların 1/3 təklifi qəbul etdi. Gəminin niyə rotasını dəyişdiyi barəsində bir neçə fərziyyə irəli sürülsə də, sonda gəmi kapitanı Francesco Chetino'nun gəminin naviqasiyasını söndürüb və rotanı dəyişərək ehtiyatsızlıqdan sualtı qayaya vurması qəzaya səbəb olaraq göstərilməkdədir. Beləcə Costa Concordia hadisəsi bir faciə olaraq tarixə düşdü.